Bizi birinci desteğe kabul elədilər. Yani bizim için çok sevindirici haldır. Ondan ötürü biz yeniden komanda qurduğumuz için yani belə demək olar ki bütün komandalardan tez məşqlərə start verdik. Hal-hazırda baxışda olan futbolçularımız var. Yani çətinliklərimiz var. Yani çətinliklər odur ki yani saslar baxımından, yani uşaqların yığılması baxımından. Çünkü bizim hedeflerimiz büyüktür. İstəyirik ki yaxşı transferler eləyək və çempionatda yaxşı nəticə göstərək. Onun için de tez bir zamanda start verdik ki məşqlərə. Çünkü koşulacak, birbaşa müqaviləyə gələcək uşaqlar var. İnşallah onun üzerinde çalışırız. Çalışırız ki, yani, yaxşı bir komanda quraq-quraq yaradaq.